Bizimle gelin birleşek. Menleri biz birileri yüz elemeyinin bu vaxtı. Birleşek. Ne kadar ayrı topa topa duram. Bizi kova topa. Gelin birleşek. Bütün fərdliler. Beş fərdli parmaq ama yumruq bir. Gelin birleşek. Yumruqları kaldırın. Gelin birleşek. Gelin birleşek. Mənləri biz birləri yüz eləməyin indi vaxtı birləşək. Nə qədər ayrı topa topa, hamı bizi qova qova. Gəlin birləşək, bütün fərqlilər. Beş fərqli barmaq ama yumruq bir. Gəlin birləşək, yumruqları kaldırın. Gəlin birləşək. Yəni ki, çoxları mən tanıyır, tanımın ölçünü tanıtırım. İndicam Qurbanov, ağır təhsiliyəm, böyük məcəlam kənd sakiniyəm. Bu, aslında gelişmiş bir tədbirdir. Bu tədbir müxalifətin mitinginin qabaq təşkil olunmalıydı. O ayın 11-də, ayın 18-də xalq cəbhəsinin müsavat mitingi təşkil edilir. Bu, aslında gelişdirilibdir. Bu miting dəyəcək ayın 5-dən, 6-dan başlanmalıdır. Özdə ki, bu tamadə olaraq hər qəsəbələrə keçirməlidir. Mən bugün burada bu istiham görürəm, ürəyim asılır. Yəni, Azərbaycan Partiyasının qüdrətini, qüvvətini görürəm. Bu qədər kütlə vardır. Minlərlə insan ona dəstək olmağa gəlir. Onun telefonunun dəyişikliyində hər demək üçün buradadır, dəstəkləmək üçün buradadır. Mənim ürəyim açılır. Ümumiyyətlə, Azərbaycanda sesiyyə nənəsi, müştəqilimiz qurulan bu tərəfə demokratik sesiyyə nənəmiz qurulur. Necə 92-ci ildə tam demokratik yolundan PVS prezidenti seçdi, 93-cü ildə seçdi, 98-ci ildə seçdi, 2003-cü ildə, 2005-ci ildə parlament seçdi. Ümumiyyətlə, Azərbaycanda seçki nənələri, seçki demokratiyası, seçki şəffaflığı dünyaya bir model nümayənə gəlir ki, mən bəzi ölkələrdə görürsən ki, seçki saxtakarlıq olur. Mən xəbərlərdə baxırıq, askerlərdə baxırıq. Deyək ki, Norveçdə, İsveçdə, Hollandiyada, adların qorba gör demokratik ölkə seçkin saxtakarlıq edir. Litiyan olurdu. Biz necədir? Bir türkünün bir yine girib bir toy uğraması. Mənə ziyan, mən bir türkü gəlməm, 20 girib toy uğrar. O mənə ziyandı. Mən yumurtayım bir toyum gedəcək. Amma biz bülteni uğrayan biri, o türküdən də, o çakaldan da, özür istəyirəm, ifadələrəm yerə, o bütün canlıların ən aşağı məhluk bu bülteni olur. Çünki xalqın gələcəyi ilə, xalqın gələcəyi ilə oynayır, xalqın kravlarlığı ilə, demokratiyası ilə, hürriyyəti ilə oynayır, xalqın payını oynayır olmaz. Biz bugün buraya nəyə yetişmişik? Biz bugün bura analoqsuz inkişafa yetişmişik. Biz bugün bura analoqsuz təhsilə, analoqsuz səhiyyə, analoqsuz mədəniyyətə yetişmişik. Mən özüm pedagoji universitetində faktasını tanımışam. Türkiyədə Hazret Təpəni oddir, Avropaya gələn məcbun vəziyyətdir. Onu qoyub gəlib mənim 5 dənə Türkiyə vətəndaşı tərbiyə yoldaşım var. Nəyə göstərir? Təhsilimizin qurumlar sənifləsinin inkişafını göstərir. Nə olsun, bəziləri deyir ki, müəllimə az maaş verir. Hazır ədəfli müəllim ziyalı şəxsi, onun yolunu göstərdi. Müəllim zəhmət çəksin, dərsdən sonra geçsin, başqa işlərə məşğul olsun. Fiziki işlə məşğul olsun. Nə olacaq? Heyvan saxlasın. Bax biz, məzanlılar, cəbrailər, heyvanlardan əl çəkirik yox. Muğam çöldüyündə bizi heyvan saxlayır. Müəllim idi, amma heyvan saxlayır. Yəni, Hazır ədəfli çox gözəl bunun maddəni verdi. Ümumiyyətlə, bir mən müxalifət indiki hakimiyyəti nəyi bəyəndir? Mənə maraqlıdır. Norveç orada damaq ağzından mələşir. Onlar dedir, damaq qarşısında çıxıb küsərdə yaşayır. Berlindən ifunət başarıb gedir. Berlin ifunətin içərisindədir. Bizim ölkəyə nə olub ki? Bəlkə bizdə onlardakı kimi namusun, vicdanın üzrəmək qarşı satıb dışda qalan məmurlar var. Bizdə elə şey yoxdur. Avropa başlanıb gedir. Türkiyə insan azadlığı deyirlər, demokratiya deyirlər. Əmrimizə deyirlər ki, siyasi məhbuslarımız var. Türkiyə nasıl İsveçrədə həbsdədir. Niyə tutursan bunu? Siyasi baxışlarına görə. Bizə niyə deyirsən? Gəl bizdə bir dənə siyasi tutuq göstər. Vicdan məhbus göstər. Var, yoxdur. Onların vicdansı olan özləridir. Özlərdəkən yorulur bir şeydir. Biz necədir? O məmurlar olan o dövlətin necə yönlərində mənim başını çıxmır. Bir rüşvət alan məmur biz nəyə bənziyir? Xalqın yolundan kəsir, yol təmirinə, işıq təmirinə, su çəkilişinə, çərkəsi bölünə var dövlət ilə məmur. Necə deyim? Danışılma yaxşıdır. Danışır çoxmasa işlə görsən, yerin altında iş deyil. Öz üçün iş qurur, nə bilim, yaşayır da öz üçün. Həşərat ondan yaxşıdır. Amma o məmurlar, baxsa xaricdəki, Norveç ilə, Norveç başlanıb gedir üstə qoyun məmurlarına. Hollandiya onun kimi, İsveçrə onun kimi, Danimarka onun kimi, altı demokratik. İnanın ki, hərqi demokratiya bizdədir. Onlara demokratiya deyən bir şey yoxdur. Demokratiyanın köklüyün biz 1918-ci ildə Məmməd Əmir Rəsulzadənin başlığına qoymuşuq. Şərqdə ilk demokratik cümhuriyyəti qurmuşuq biz.
Kara şartta Türkçe kimi, Türkiye böyle devlete kimi dönüşmek problemi ne, dönüşmek problemi ne? Biz o vakit demokratik cumhuriyet kurmuşuz. 91. yılda ikinci prezidentimiz Ebu Cezi Bey'in rehberliği altında 88. yılda başlayan milli hareket Azerbaycan halkı çok mübariz halkı. 88-89 yılda o dünyanın en mübariz halkı seçilmişti. İnsanlar indi hükümet ediyor, o vakit onsanlık dediler. Milyonlarla insan yığışır, doğru derler ki müstakilliğimizi belirleyen müstakilliğimiz yerinden kurulsun. Ve gaye oldu. 91. yılda Ebu Cezi Bey ve etrafındaki insanlar. Sonra da indi o insanlar derler nece oldu. O insanlar Azerbaycan müstakilliğini kurdular ve müstakil aklına kol çektiler. 92. yılda kalkımız geldi, o sayılarına göre demokratik şekilde onu prezident seçtiler. Prezident seçtiler ki, bu Azerbaycan'ın ilk defa MDB'de ilk defa olarak Azerbaycan'ın Rus ordusunu çıkarttı. Ağrı mektepleri kabul test üstünden getirdi. Milli valitanı değişti, bana terörü. Erkuamızı değişti, bakın Erkuam terörü. Sonra 93. yılda Ulu Önder geldi, seslere katıldı. Bak demokratik şekilde onu ses verdi. Bazı derece sessiz saklayacağını, düzdür. Ben 2008 yılında sessiz saklayacağını olurdu. Prezident seçkilerinde. İlham Aliyev'e 80% seçiyor. Ama 80% olmalı değil, o 95-98% olmalı. O 15-98% kimi saklaştırırdı. Ona bilmez ki İlham Aliyev kimi dahi bir şans 80% seçiyorsun. 95, 100% seçiyormalıydı o. Ben inanmıyorum. Ona 2013 yılında olmuş yani 80%. Yani o 13% saklayacağını verirken. Bugün milletimize hizmet eden memurlar var, nazirler var, hizmet başçılar var. İnan ki bakırsan ben Türkistan'a gitmiştim. Rus'ta bile bir köy güzüle var. Diyesen buraya kim değil, Rus'ta hizmet açmayan başçısıdır. Ya bizim hizmet başçılarıyla bir şerati yoktu. Belki de kirayede yaşlıydılar. İnanın samimiyetime. Belki de onlar kirayede yaşlıydılar. Nazirlerimiz onun kimi. Bu nedir? Neye göster? Rus'ta'nın yolları ilk gününde, pis günde de çamur basıp yedir. Gelin hamımız seçtiğe iştirak edeyim ve seçtiğe razı olan sesi vereyim. Çünkü bizim halkın halk olarak tarihten silinmesine, parçalanmamızın, millet olarak başka millet asılatını çevirmemizin klasiyel ortamımız gibi gelip seçkiye gider, göz sesimizi verir, lazım olan desteğimizi gösterir. Bizimle gelin birleşen. Mənləri biz birləri yüz eləməyin indi vaxtı birləşək. Nə qədər ayrı topa topa, hamı bizi qova qova, gəlin birləşək. Bütün fərqlilər, beş fərqli barmaq amma yumruq bir, gəlin birləşək. Yumruqları qaldırın, gəlin birləşək.